Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Saatlı rayon sakini Axundo Vüsal Əlbalaoğlu 3.1995-ci ildə anada olmuşam. 2005-ci ildə atam, 2010-cu ildə anam rəhmətə gedib. Və anam rəhmətə gedəndən sonra xala evində himayə qalmışam. Cənab Prezident, Saatlı rayonun əsgərlikdə gələndən sonra icra başçısı ilə 8 dəfə qəbulunda olmuşam. Həmişə də yəni istəyim bir iş olub. Mənə xahiş edirəm, köməkli göstərin, bir işdə işləyim. Yenə köməkləyən olmadı. Məşğulluq mərkəzinə yollada məşğulluğa da 2015 fevral ayının axırlarından sənədlərimi təqdim elədim ki, buyur, mən sənədlərim, yəni mənə iş köməkliyi göstərim. Amma hələ də günün bugünkü günə qədər mənə iş verən olmayıb. Cənab Prezident, üzümü tutdum sizə və digər deputatlarımıza, Mehriban xanımıza məktub yazdım. Məktubumu yazmışam 17-si 1-ci ay 2019-cu il. Deməli, yazdığım şəxslər, cənab İlham Əliyev, birinci sizə yazmışam, sonra cənab Sahil Babayev, cənab Zakir Qaralov, cənab Vaqif Axundov, Əflatun Amaşov, Saatlı rayon deputatı, cənab Fazil Mustafayev, Qənirə xanım Paşayevə və Mehriban xanıma. Bunu yazmışam 17-ci 1-ci ay 2019-da. Bu məktublarımın qəbzidir və hələ də heç bir rol oynamır. Sonra... Deməli, 11-2 ay 2019-cu il, yenə də Heydər Əliyev Fondu, Nazirlər Kabineti, Vaqif Axundov, Sahil Babayev, Mehriban xanım, Əflatun Amaşov, Leyla xanım, Qənirə Paşayeva, İlham Əliyev, sonra Milli Məclisin Ümumi Şöbəsi və Əli Əhmədov. Bu məktublarımı yazdım, bu şəxslərə yolladım, amma yenə də heç bir rol oynamadı. Yəni, qəbzlərdən burada da var, deməli, Əflatun Amaşova yenidən yollamışam. Siracəddin Cabbarov, teleqrama vurmuşam, amma yenə də mənə qəbul eləmir. Hətta məktub yazmışam, saatlıda gedən prosesləri məktuba yazıb, demişəm ki, filan kəs belə eləyir, el eləyir, amma mənə bir iş vermişsiniz. Deməli, belə, İlham Əliyev, yenə də sizə məktub yazmışam. Yenə də bir iş verən yoxdur. Baxın, deməli, bax, necə oldu? Siracəddin Cabbarova 2 dənə bildirişlər. Biri teleqramadır, biri məktubdur. Yenə də qəbul eləməyib və Mehriban xanıma yazmışam. Deməli, əziz xalqım, cənab İlham Əliyev, məni icra hakimiyyətində hədələdilər. Məni hədələyənlər Müşfiq, soyadını bilmirəm, Əsədov Zaur, icra hakimiyyəti başçısının köməkçisi, İlham Quliyev, birinci müavini və digər kiçik işçiləri, amma adını dəqiq bilmirəm ki, yadımdan çıxıb. Deməli, vəziyyət belədir. Çağırdılar, getmişəm yanına və mənə 100 manat pul təşrif edilər ki, bunu götür, yəni, hələ ki, yəni, bundan dolan. Mən də, yəni, imtina etdim. Çünki, birincisi, mən 100 manata dolana bilmərəm. Bu bir, deyim, böyle ailəliyəm və 9 aylıq körpəm var. İkincisi isə, mənə belə çıxmasın, pul lazım deyil. Əziyyət çəkim, əlimdə qabar olsun. Əziyyətimlə, öz qolumun gücü ilə ailəmə sahib olum. Mən də gələcəyim var, mən də ev qurmaq istəyirəm. Mən də ailəmlə bir yerdə yaşamaq istəyirəm. Nə vaxta kimi xala evində qalacam. Hal-hazırda indi bura xala evimdir. Mən belə çıxmasın, dolana bilmirəm. Üzə qorxuram da icra hakimiyyətinə gedməyə. Çünki orada mənə dəfələrlə hədələyirlər ki, səhə hansısa bir oğurluqla içəri atdıracaq. Və yaxud da üstüə şər atdıracaq, və yaxud da cibə nəşə atacaq, narkotik atacaq, yəni belə bir şeylərlə səni tutduracaq. 24 yaşım var, mən indidən türmələrdə niyə çürməliyəm ki?